Bu ilin ilk 6 ayında Azərbaycanda dəmir yolunda qatarın malqara ilə toquşması ilə nəticələnən 16 hadisə baş verib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, sahibsiz buraxılan malqara qatarların hərəkətinə ciddi təhlükə yaradır. Bu il dəfələrlə heyvanların qatar yoluna çıxması halları yaşanıb. İlin ilk 6 ayında baş verən 16 hadisə isə toquşma ilə nəticələnib, məlumatda qeyd olunur. Bildirilir ki, belə toquşmalar nəticəsi qatarlara ciddi maddi zərər dəyir, qrafikdə gecikmələr yaşanır və texniki heyətin və sərnişinlərin həyatı təhlükə altına düşür.